Axşamınız xeyir olsun. Lider televiziyasının efirində Panoram beynəlxalq təhlil proqramına baxırsınız. Biz bu verilişdə hər dəfə dünyanın gündəmində duran ən önəmli məsələləri müzakirə edirik. Bu dəfə isə həmin məsələ İranın ətrafında yenidən qabarmaqda olan gərginlik dalğasıdır. Hadisələri yaxından izləməyənlərin mövzuya asanlıqla girə bilməsi üçün qısa bir arayış verim ki, Trump hakimiyyətə gələndən sonra öz sələfi Obamanın İranla bağlı əldə etdiyi bütün nailiyyətlərin üstündən xətt çəkmiş və 6 tərəfli razılaşmadan Amerika bir tərəfli qaydada çıxmışdı. Ondan sonra Trump İrana yeni sanksiyalar tətbiq etmiş, o cümlədən də neft ixracına yeni qadağalar qoyulmuşdu. Bəzi dövlətlərə 6 ay icazə verilmişdi ki, İrandan neft almağı davam eləsinlər. Bura Çin, Hindistan, Türkiyə, Yunanistan, Cənubi Koreya və bir neçə digər dövlət daxil idi. Bu ayın əvvəlində həmin vaxtda başa çatdı. Yəni, İrana sanksiyaların yeni mərhələsi də qüvvəyə mindi. Cavab olaraq, İran bəyan etdi ki, o özü də anlaşmadan çıxır, Qərbə 60 gün vaxt verdi fikirləşmək üçün və bildirdi ki, 60 gündən sonra yenidən nüvə proyektini bərpa eləyəcək, uranın saflaşdırılmasını davam elətdirəcək. Və Amerika özünün bütün mübahisələrdəki ən güclü kozurunu ortaya atdı. Aviadaşıyıcı gəmisini Fars körfəzinə göndərdi. Hər kəs bilir ki, bu geosiyasi mübahisələrdə Amerikanın yumruğunu stola vurması kimi bir şeydir. Bəs bunun axırı nə olacaq? Ekspertlər bildirirlər ki, iki tərəfin anlaşmaya gəlməsi üçün bir yer görünmür. Belədirmi? Bu haqda danışacağıq, amma hadisələrin bu səviyyəyə necə gəlib çıxmasına dair bir sujetimiz var. Ona baxaq, sonra yenidən studiyada söhbətimizə qayıdacaq. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump bu həftə Tehrana qarşı yeni sanksiyalar barədə qərar imzalayaraq İranla dəmir, polad, mis və alüminium ticarətinə embargo qoydu. Səbəbini isə belə izah etdi. Bizim bu cür tədbirlərimiz sayəsində İran özünün vəhşi terror kampaniyasını maliyyələşdirməkdə çətinlik çəkir. Çünki sanksiyalar nəticəsində İran iqtisadiyyatı indiyə dək görünməmiş depressiya yaşayır. Dövlət ehtiyatları quruyur və inflyasiya nəzarətdən çıxır. Biz indiyə dək görülmüş ən güclü maksimum təzyiq kampaniyasını uğurla həyata keçiririk və İrana qarşı bu cür tədbirlərimiz daha da gücləndiriləcək. Yeni sanksiyaların İran iqtisadiyyatına neqativ təsiri heç kəsdə şübhə doğurmur. Bu səbəbdən də rəsmi Tehranın reaksiyası daha sərt, tələbləri isə daha konkret oldu. Bugündən başlayaraq İran uranın zənginləşməsinə məhdudiyyət qoymayacaq. Avropa İttifaqının 3 ölkəsi və nüvə sazişinin digər iştirakçıları 60 gün ərzində İranın maraqlarının qorunması istiqamətində öz öhdəliklərini yerinə yetirə bilməsələr, biz başqa addımlar atacağıq. Əgər nüvə sazişinin iştirakçısı olan 5 ölkə danışıqlara qoşularaq İranın neft və bank sahəsində mənafelərinin təmin olunmasına kömək etsələr, onda biz öhdəliklərimizin icrasına qayıda bilərik. Lakin Ruhaninin bu xəbərdarlığına rəğmən Brüssel konkret vəd verə bilmədi. ABŞ-sa sanksiyalarla yanaşı Lincoln döyüş donanmasını da İranın strateji sularına yaxınlaşdırdı. Hətta B-52 bombardmançılarını da yaxın şərqdəki hərbi bazasına göndərdi. Pentagon isə gələcəkdə Patriot raketlərinin də yenidən müttəfiq ölkələrdə yerləşdiriləcəyini istisna etmədi. Vaşinqton bunu İranın Səlcuqiyə, Bəhreyn və Qətərdəki ABŞ qüvvələrinə hücum etməyə hazırlaşması və raketlərlə dolu qayıqları Fars körfəzinə daşıması barədə kəşfiyyatın əlindəki səhih məlumatlarla əsaslandırmağa çalışır. Lakin bu bəyanatları təksib edən Tehran Amerikanın təxribat oyunu apardığını bildirdi. İranın Xarici İşlər Naziri Cavad Zərif isə bu həftə Rusiyalı həmkarı Sergey Lavrovla görüşdə nüvə sazişinə əməl etməmək niyyətlərini ciddi olduğunu açıqladı. Vaşinqton Trampın milli təhlükəsizliyi məsələləri üzrə köməkçisi John Boltonun dili ilə İrana qarşı bütün, hətta hərbi hücum variantının masa üzərində olduğunu bəyan etdi. Bəzi ekspertlərə görə Trampı İrana qarşı sərt addımlara təhrik edən də məhz ifrat anti-İran mövqeyli Boltondur. ABŞ donanmasının İran sahillərinə yaxınlaşması xəbərinin Pentagondan yox Boltondan gəlməsini də məhz bununla əlaqələndirirlər. Amma bütün bu qarşıdurmaya rəğmən İran-ABŞ müharibəsinin baş verməsi ehtimalı elə də yüksək deyil. Çünki ABŞ sanksiyalarının təsirindən qorunmaq üçün İranın öz şirkətlərini Rusiyada qeydiyyatdan keçirməyə hazırlaşdığı və bu yöndə Moskva ilə danışıqlar aparıldığı vurğulanır. Lakin ABŞ heç vaxt İranın nüvə şantajının əsirinə çevrilməyəcək deyən Vaşinqtonun da atacağı addımlardan çox şey asılıdır. İranla Amerikanın mübahisəsi əlbəttə ki, çox geniş və çox tərəflidir. Bir qədər əvvəl Amerika İranın hərbi qüvvələrinin elitası sayılan İnqilab Keşikçiləri Korpusunu terrorçu qurum elan eləmişdi.
Cavabında İran Amerika ordusunun mərkəzi komandanlığını terrorçu qurum elan elədi. Hər iki tərəfdən bu bəyanatlar artıq absurda yaxınlaşır. Amma nə qədər absurd olsa da onlar danışıqlarda nəticəyə gəlmək üçün olan əl yerlərini bir-bir ortadan çıxarırlar. Və nəticədə İran müxtəlif qüvvələrin maraqlarının üzərində, maraqlarının kəsişməsi üzərində oynamağa çalışır. Amerika-Rusiya ziddiyyətlərinin, Amerika-Çin ziddiyyətlərinin, o cümlədən Amerika-Avropa Birliyi ziddiyyətlərinin. Bu cürə çox vektorlu siyasətin içində çapalanmaq İrana bir nəticə verə biləcəkmi? O, Amerika ilə hazırki gərginlikdən bir çıxış yolu tapa biləcəkmi? Yoxsa getdikcə son yaxınlaşır? Ekspertlərimiz bu suala aydınlıq gətirəcəklər. Əvvəlcə baxın, görün, qonaqlarımız kimlərdilər. Çingiz İsmayılov, coğrafiya elmləri doktoru professor. Bakı Dövlət Universitetinin Xəzər Elmi Tədqiqat və İnformasiya Mərkəzinin rəhbəri, STAT. İrana qarşı Amerika Birləşmiş Ştatlarının sanksiyaları artırması region üçün yeni təhlükələrin yaranmasına səbəb ola bilər. Təbii ki, güc mərkəzləri bu həssas bölgədə düşünülmüş siyasət aparmalıdırlar. Cavid Vəliyev, Beynəlxalq Münasibətlər üzrə fəlsəfə doktoru, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin eksperti, STAT. ABŞ-İran münasibətlərinin müharibə ilə nəticələnəcəyini düşünmürəm. Bunu Vaşinqtonda və regionda istəməyən güclər var. Sanksiyaların sərtləşdirilməsi İrana ABŞ-ın şərtlərini qəbul etdirmək məqsədi güdür. Vüqar Zifəroğlu, beynəlxalq jurnalist, yaxın şərq üzrə mütəxəssis, Oğuz Müstəqil Araşdırmaçılar Qrupunun sədri. Stat, ABŞ maksimum dərəcədə İrana siyasi-iqtisadi təzyiqlərini artırmaqla regionda rəsmi Tehranın gücünü minimuma endirmək və mümkün olduğu təqdirdə bu ölkənin daxilində dəyişikliklərə səbəb ola biləcək proseslərə təkan verməyi hədəfləyir. Zaur Məmmədov, politoloq, Azərbaycan Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının müəllimi. Stat, İran ətrafında baş verənlər bizim də yerləşdiyimiz region üçün xüsusi maraq kəsb edir. ABŞ tərəfindən Tehranın sanksiyalara məruz qalması İsrail ilə birbaşa əlaqəli olan məsələdir. Zahir müəllim, gəlin oradan başlayaq ki, siz necə fikirləşirsiniz? Müharibə olacaqmı? Yəni, sual biraz bəlkə də çox kəskin görünə bilər, amma hər halda aviadaşıyıcı gəmi İranın sahillərinə yan alıbsa, istər-istəməz bu sual ağla gəlir. ABŞ-ın əsas təhdidi, yəni ABŞ-a olan təhdid bugün Rusiya və Çindən daha çoxdur, nəinki İrandan. İranın ümumiyyətlə ABŞ-a mən düşünürəm ki, çox böyük təhdidləri yoxdur. Bəli, yaxın şərq ölkələrində İranın atdığı adımlar Amerikanın maraqlarına toxunur, amma ümumilikdə götürüldükdə ABŞ milli təhlükəsizliyini o qədər də təhdid təşkil etmir. Burada mən İsrailin rolunu təbii ki, xüsusi vurğulamaq istəyirəm ki, Qərbin bir nömrəli tərəfdaşı olan İsrail, ABŞ-ın bir tərəfdaşı olan İsrail dövlətçiliyinin gələcəyi üçün İranın bugünkü rejimi ilə mübarizə ABŞ üçün çox vacib məsələlərdən biridir. Mən düşünmürəm ki, yaxın zamanlarda müharibə ehtimalı var. Təbii ki, ehtimal olaraq ola bilər, lakin müharibə olacaq. Çünki indiki məqamda diplomatik danışıqlar ola bilsin ki, baş versin hər iki tərəfdən və bu məsələnin diplomatik çözüm içində həll edilsin. Yəni siz fikirləşirsiniz ki, diplomatik həll yolları, hələ pəl perspektivləri hələ aradan qalxmıyor. Bəli, bu sanksiyaların da əsas məqsədi ondan ibarətdir ki, İranı diz çökdürsünlər və ABŞ-ın dedikləri ilə barışmış olsun. Vüqar müəllim, kənardan baxanda belə bir mənzərə görünür. İran yəni sakitcə başını aşağı salmışdı, ona qoyulan şərtlərə əməl eləyirdi, anlaşmanı pozmurdu, uranın saflaşdırılması prosesini dayandırmışdı. Yəni, nə deyilirdisə, eləyirdi. Və istər-istəməz bir sual çıxır da, başqa nə istəyirlər bundan? Yox, mən deməzdim ki, İran başını aşağı salıb bütün deyilənləri edirdi və ya ümumiyyətlə bu formada deməli, öz fəaliyyətini davam etdirirdi. Yəni, bildiyiniz kimi, sadəcə Viyana razılaşmasından irəli gələn müəyyən şərtlər var idi, uranın zənginləşdirilməsi ilə bağlı falan. Yəni, bu maddələrə, bəli, İran əməl edirdi, amma ümumilikdə yaxın şərq siyasətindəki o aktivliyi istər-istəməz Amerika Birləşmiş Ştatları ilə İranın toqquşmasını labud edirdi. Bayaq Zahir müəllim, hörmətli həmkarım qeyd elədi, İran əslində Amerika Birləşmiş Ştatlarının ümumiyyətlə geosiyasi strategiyasında yaxın şərq son dərəcə ciddi önəm daşıyır və onlar hətta bunu milli təhlükəsizlik formatında belə qaldırırlar yuxarı. Və bu mənada İran hal-hazırki qüvvələr balansında yeganə bəlkə də ölkədir ki, fərqli bir model təqdim etməklə Amerika Birləşmiş Ştatlarına müvafiq olan bir düzəni dəyişməyə səy göstərir. Söhbət inqilabi şiəlik ideologiyasının ixrac edilməsindən gedir və 79-cu il İslam inqilabının, İran İslam inqilabından sonra İran məhz
əsas iki faktordan yararlanaraq öz ətrafında bir belə deyək, müəyyən o PR qura bilmişdi. Bunlardan birincisi məhz deməli Şia inqilabının ixracı modeli idi, ikincisi isə Fələstin məsələsi idi ki, hər iki məsələdə gördüyünüz kimi son dərəcə ciddi proseslər getməkdədir bu gün yaxın şərqdə. Şiəliyi ilə bağlı deməli Suriyada, İraqda, Yəməndə, Bəhreyndə baş verən son prosesləri nəzər yetirdikdə görərik ki, yəni İran kifayət qədər ciddi son ən azı 4 ildə, 5 ildə kifayət qədər ciddi aktiv bir deməli mövqe ortaya qoymuş olur və Fələstin məsələsi də həmçinin. Yəni, ümumiyyətlə, İran həmişə bu məsələyə həssas yanaşır, hətta qüds günü keçirdir, bilirsiniz. Və deməli, bundan özü üçün, öz məqsədləri üçün, öz hədəflərini çatmaq üçün manipulyasiya dəstəklədiyi, bəli, dəstəklədiyi qüvvələr də var. Yəni, heç də sakit oturmayıbmış bu müddətdə. Bəli, şübhəsiz. Bəs elə isə, Cavid müəllim, Amerika bu addımlarıyla, yəni yeni sanksiyalarla, hətta bu cürə yarı hərbi, yarı diplomatik təzyiqlərlə İranı sakit oturda biləcəkmi? Əlbəttə, burada ən çox qeyd olunan Amerikanın milli təhlükəsizliyi üzrə müşaviri Trumpın Bolton və Pompeo bu məsələdə çox qeyd olunur. Bunlar İranın razılaşma yolu ilə Amerika-İran arasında hər hansı bir razılaşma yolundan bir nəticəyə gələ biləcəyini düşünmürlər. Bunlar yalnız İran üstündə sanksiyalar vasitəsilə, hərbi təzyiq vasitəsilə, gəmilər göndərməklə iki hədəfə nail olmağa çalışdılar. Birinci sanksiyalar vasitəsilə İran daxilindəki xalqın rejimindən rejimə qarşı ayaqlandırma və rejimin dəyişdirilməyə hədəflənən bunu açıq-açıq deyirlər. Bolton Milli Təhlükəsiz Müşaviri olmadan əvvəl yazdığı bir məqalədə bunu qeyd eləmişdi ki, əsas iki hədəf var. Birinci, rejimin dəyişdirilməsi daxildən xalqı rejimə qarşı ayaqlandırmalar və bir də xaricdən təzyiq olaraq sanksiyalar və müəyyən təzyiqlərlə İran rejimini iqtisadi olaraq zəiflətmək və onlar belə deyirdilər, biz Obama dövründə 2015-ci ildə müqaviləni imzaladıq. Bundan sonra İran iqtisadiyyatı yüksəlməyə başladı. Bilirsiniz, İranın xaricdəki pullarına qarşı qoyulan o sanksiyalar bilə ortadan qalxdı və gələn pullar İran yaxın şərqdəki təşkilatları dəstəkləməyə başladı. Və bunu sadəcə İsrail ilə əlaqələndirə bilmərik. Amerikadan əvvəl dünya hegemonluğunun iddiasında olan Roma imperiyası və İngiltərə ilə müqayisə edəndə belə deyirlər. İngiltərə və Roma imperiyası hər şeyi özə eləyirdi. Amma Amerika isə regionda müttəfiqləri var. İlanı Seyid Əhmədin əli ilə tutur. Yəni regional müttəfiqləri var və regional müttəfiqlərinin maraqlarını qorumaq yolu ilə öz dünya sistemini qurur. Yəni burada yaxın şərqdə Amerikanın İran siyasətini dəyişməyinə təsir göstərən sadəcə İsrail deyil, Səudi Ərəbistan, Birləşmiş Ərəb Əmirlikləri və ya başqa dövlətlər də, sıralana biləcək başqa dövlətlər də buna ciddi təsirlər göstərirlər. Və burada iki məsələyə də mən bir açıqlıq gətirmək istəyirəm. Məsələn, Fələstin məsələsi qeyd olundu. Ümumiyyətlə, Fələstin məsələsi yaxın şərqdə bütün qüvvələr tərəfindən istifadə olunan bir məsələdir. Ən çox manipulyasiyaya açıq olan problem Fələstin məsələsi. Bəli, ən çox manipulyasiyaya, ona görə də Amerikanın yaxın şərq siyasətində belə bir, necə deyim sizə, bir ikiləm var. Yəni, bir tərəfdən İranın təsirini azaltmaq üçün və ya başqa qüvvələrin təsirini, Amerikaya rəqib olaraq gördüyü qüvvələrin təsirini azaltmaq üçün Fələstin məsələsini həll eləməyə çalışır, çünki bu istifadə olunur. Digər tərəfdən Fələstin məsələsinin həll eləməsində İsrail faktoru ilə qarşı-qarşıyadır, çünki İsrailin də öz tələbləri. Ona görə Trump üçün də o qədər də asan deyil hal-hazırda bu məsələlər. Niyə məhz Fars körfəzinə gəmisini göndərdi? Bu sadəcə müharibə elan eləyəcək mənasına gəlmir. Eyni zamanda İran neftinin ixracın böyük bir hissəsi Fars körfəsindən həyata keçirdilir. Ona görə Fars körfəsində əgər bir problem olarsa, oranı bağlayacam və bunun qarşısını alacam. Bəli, və İranın rəhbərliyində olan bəzi şəxslər də bəyan eləmişdilər ki, əgər onların neft ixracına bu cürə qeyri-legitim bir qadağa qoyulsa, onlar qara bazardan istifadə eləyərək hər halda neftlərini satmağa çalışacaqlar. Amma bu faktdır ki, birinci dalğadan sonra, sanksiyaların birinci dalğasından sonra İranın iqtisadiyyatında hiss olunan, hətta açıq müşahidə edilən bir zəifləmə var. Realın kursu xeyli zəifləyib, ölkədə iqtisadiyyatın müxtəlif sahələrində qıtlıq hiss olunur, sosial rifah halı xeyli aşağıya düşüb. Elə isə bəs Amerika qoyduğu ikinci mərhələ, daha sərt sanksiyaları icrasına nəzarət eləyə bilsə, İranın daxildən çöktürülməsi mümkündürmü? Çingiz müəllim, necə fikirləşirsiniz? Düşünürəm, yox, mümkün deyil. Çünki
İranda ideoloji çox güclüdür. Bu dini ideologiyadır. Əhalinin çox hissəsi indiki rəhbəri dəstəkləyir və xarici qərb ölkələri, xüsusən ABŞ, sadəcə Rusiyada qarşı və İrana da qarşı, hətta Koreyada qarşı yeritdiyi sanksiyalar görürsüz illər ərzində heç bir effekti vermir. Bunda əsas səbəbi düzdür, iqtisadi durum ağırlaşır, əhalidə əhalinin bir hissəsində narazılıq olur, ancaq əsas səbəb burada yaşayan cəmiyyətin mentalitetini anlamamaqdır. Yəni, bunu anlamaq lazımdır. Bunu anladıqda o sanksiyalar nəsə effekt verə bilər. İnanıram ki, bəli, indi poladdır, dəmirdir, alüminiyidir, misdir, bu məmulatlar, deməli, təbii ki, İran eksportunda böyük yer tutur və kifayət qədər gəlirlərə səbəb olur. Və bu iqtisadi durumu İranın daxildən ağırlaşdırmaq üçün bu sanksiyaları yeridilir. Ancaq düşünmürəm, effekt verəcək. Həmkarlar dediyi kimi mən də razıyam ki, bu sanksiyaları sadəcə bu nüvə proqramı üzrə İrana qoyduğu məhdudiyyətlərlə bu səpki də baxmaq lazım deyil. Baxmayaraq ki, bu müqavilədə İranın digər münaqişələrə qarışmasına dair heç bir bənd yoxdur. Ancaq İranın, həmçinin Rusiyanın yaxın şərqdə belə aktiv siyasətinə təbii ki, bu ABŞ-ın geosiyasi maraqlarından kənardadır. Baxın, niyə bu Rusiyanın belə fəallığı, İranın bölgədə fəallığı Avropa Birliyi tərəfindən, Çin tərəfindən xüsusi bir reaksiya yoxdur. Ancaq ABŞ-ın vardır. Çünki ABŞ-ın çox böyük geosiyasi maraqları vardır. Və İran da bu maraqlar çərçivəsindən kənara çıxır. Onun üçün də burada əsas səbəb o Buşerin yeni mərhələdə tikintisi proqramı deyil. Burada əsas məsələ İranın bölgədə Hamasdır, Xəzbəllahdır, digər şiə qüvvələrinin dəstəkləməsidir. Bu çox Amerika üçün böyük təhlükələrdir. Ancaq siz qoyduğu sualla bağlı müharibə təbii ki, hər bir düşünən, ağlı bir siyasətçi anlayır ki, burada müharibə belə çox böyük dəhşətli nəticələr verə bilər. Və düşünmürəm ki, müharibə ola bilər. İndi bilirsiniz, İran Xarici İşlər Nazirinin rəhbəri Rusiya ilə Lavrovla görüşdü və Rusiya da burada tərəfdaş kimi çox güclü çıxış edir ki, bu münaqişəni, bu konfliktin yaranmasının qarşısını alsın. İqtisadi durumla bağlı düşünmürəm, ağırlaşma olacaqdır, ancaq bu o həddə gətirib çatırmayacaqdır. Niyə? Çünki Rusiya ilə İran arasında iqtisadi əlaqələr vardır. O, indi Suriya bölgəsində bu münaqişələr zonasında hansı qeyri-qanuni ticarət gedir, eksport edir, heç kim bunu bilmir. İranın bu neftlə bağlı sanksiyalar nə dərəcədə effektivdir, nə qədər qeyri-qanuni neft ixrac olunur. Bilirsiniz, bu məsələlər hələ tam öz təhlilini tələb edir. Maraqlıdır ki, İran rəhbərliyi 60 gün vaxt qoymağı haqqında xəbərdarlığı Amerikaya yox, məhz Avropa Birliyinə ünvanlamışdı. Yəni, bu o deməkdir ki, biz onsuz da Amerikanın sağlam düşüncəsinə inanmadıq. Heç olmasa, siz düşünün. Eyni zamanda İranın Xarici İşlər Naziri Zərif Moskvaya gəlib Lavrovla görüşdü. Maraqlıdır ki, bütün bu proseslərin əsnasında Amerika ilə Çinin də arasında ticarət müharibəsi adlanan proses, yəni Amerikanın Çin ixracatına qoyulan tarifləri 15% yüksəltməsi, burada isə söhbət artıq 100 milyardlarla dollardan gedir. Bu da kəskinləşdi və yeni mərhələyə qalxdı. Beləliklə, belə bir mənzərə alınır ki, bir tərəfdə Amerikada söhbət qlobal güclərdən gedirsə, o biri tərəfdə həm Çin, həm Rusiya Amerikanın mövqeyini dəstəkləmir, Avropa Birliyi isə açıq mövqe ortaya qoymasa da ən azından o da dəstək vermir. Belə bir vəziyyətdə, Zaur müəllim, Amerikanın öz iddiasını həyata keçirmək üçün geosiyasi gücü yetəcəkmi müttəfiqlərsiz faktik olaraq? Bilirsiniz, bir neçə dəfə İraq hadisələrində də biz bunu gördük, digər məsələlərdə də gördük ki, ABŞ nə isə istəyirsə, o bunu tək başına da olsa
təəssüflər olsun ki, edəcək və edir də. 2001-ci ildən başlayaraq Amerikanın milli təhlükəsizlik strategiyasında da yazılmışdır ki, ABŞ milli təhlükəsizliyinə, milli maraqlarına təhdid olunan istənilən ölkəyə terrorçu adıyla, terrorə dəstək adıyla ABŞ ordusu girə bilər. Xatırlayırsınızsa, İraka girməmişdən əvvəl də Avropa ölkələri dəstək vermirdilər ABŞ-a sözdə, amma sonradan biz gördük ki, Avropa ölkələri ilə başda Böyük Britaniya, Fransa və Almaniya olmaqla İraqda ABŞ-ın ordusuna ABŞ-a dəstək verdilər. İndi də onlar İranla məsələdə ABŞ-ın yanında yer almayıblar. Onlar tərəfindən birinci SWIFT-a uyğun olaraq iqtisadi bir sistem, ödəmə sistemi yaradılacaqdır. Sonra gördülər ki, bu çətindir və INSEX-i yaratdılar. INSEX-i də Fransa dövlət başçısı Macron tərəfindən Paris-də ofisi yaradıldı. Çox uzun bir prosesin nəticəsi idi. Əslində, qısa müddətli reallaşması mümkün olsa da. Lakin INSEX bu SWIFT-dən fərqli bir məsələdir. İran da buna təsadüfü deyil ki, İran ekspertləri də və siyasi xadimləri də o qədər də inan bəsləmirlər. Məsələ ondan ibarətdir ki, bu İranın nefti müqabilində tibbi ləvazimatların, kənd təsərrüfatı ləvazimatlarının və digər humanitar demək produksiyanın İrana ixracıdır ki, əvəzində həmin ölkələr neft alır və pul, maliyyə isə İran banklarına deyil, Avropa bankları tərəfindən qazanılır. Yəni, boşluqlar çoxdur əslində və görünən odur ki, Avropanın İranı dəstəkləyə bilər sözdə, amma praktikada davranışlı olaraq onun o qədər də gücü yoxdur. Digər tərəfdən digər məsələ isə təbii ki, Türkiyədir, Rusiyadır və Çindir ki, qara bazar məsələsi bilirsiniz ki, var. Bundan qabaq Rusiya demək olar ki, İranın neftini alırdı və əvəzində İrana başqa məhsulları ixrac edirdi. Bu kimi məsələlər var ki, bugün dünya ümumiyyətlə iqtisadi sistemində qara bazarın olduqca böyük payı var. Təkcə Şərqi Avropa ölkələrində, məsəl üçün Yunanıstanda qaçaqmalçılıq yolu ilə demək, neftin alınması artısı 20% civarında təşkil edir. İranın özündə də, İraq Kürdistanında biz bura aidiyyat edə bilərik. Yəni, bəzi aktorlar doğrudan da İran vasitəsilə, İranın bugünkü düşdüyü durum vasitəsilə maliyyə imkanları əldə edirlər. Müəyyən qurumlar ki, qaldı olaraq Rusiya və Çinə. Rusiya və Çinin kampaniyaları artıq yavaş-yavaş İranı təşkil etməyə başlayıblar. Çünki məsələ bunun ibarətdir ki, onlar dövləti təmsil etmirlər. Onlar, demək, qeyri-dövlət sahibkarlardırlar. Təbii ki, əgər onlar görürlər ki, onların biznesində təhdid varsa, onlar çıxmaq zorundaydılar. Başqa bunların yolu yoxdur. Lakin digər tərəfdən təbii ki, Rusiya mexanizmlər tapacaq. Çünki İranın çöktürülməsi bu o deməkdir ki, Rusiyaya qarşı da sonraki mərhələdə Moskva daha da çərçivəyə salınacaqdır. Çünki təsadüfü deyil ki, Çinə qarşı Amerikanın bu günlərdə göstərdiyi fəaliyyət, İrana qarşı fəaliyyət bu sonda təbii ki, Rusiyaya bilavasitə təsir edən faktor olacaqdır. Bir məqamda deyim, neft ilə bağlı, dünyada ümumiyyətlə günlük neftə tələbat 96-97 barildirsə, milyon barildirsə, İran bunun 3,8 milyonlu gündəlik istehsal edir və cəmi bu il artıq 1 milyon 100 demək civarında baril ixrac etməklə başlayır xarici ölkələrə və 10 milyard artıq itkisi vardır. Yəni, bu itkilər doğrudan da hiss olunmaqdadır. Lakin Çingiz müəllim bayaq çox düzgün şəkildə vurğuladı ki, İran təməli olan dərin dövlətlərdən biridir. İranı çöktürmək onu iqtisadi sanksiyalarından o qədər də asan məsələ deyil və bir məqamda var ki, diqqət edin ki, ABŞ yaxın şərqin digər ölkələrindən fərqli olaraq İranla bağlı bir qədər fərqli siyasət yürüdür. Əgər biz xəritələri hamımız yaxşı görmüşük də, müxtəlif ölkələrin söhbət parçalanmasından gedirdisə, İranın bütövlüyü ABŞ üçün vacibdir. Çünki təbii ki, hansı səbəblərin olduğunu da biz burada bilirik. Bütöv İran ABŞ üçün vacibdir və ABŞ-ın elə özünün son illər gördüyü yaxın şərqdəki siyasət, bunlar hansılardır? Suriya məsələsi, İraq məsələsi və rəngli inqilablar gətirib çıxartdı ki, İran bugün doğrudan da öz sərhədləri daxilinə deyil, Aralıq dənizinə kimi çox mühüm regional aktora çevirmişdir. Və açığı, İran bugün Türkiyə ilə birlikdə müsəlman ölkələri içərisində yaxın şərqdə ən güclü hərbi strateji siyasətə malik olan ölkələrdir. Bəli, söhbət Türkiyədən düşdü. Bir məqamı qeyd eləməliyik. İranın ətrafında baş verən proseslər bizim üçün sadəcə ona görə bu qədər önəmli deyil ki, İran bizim qonşumuzdur. Həm də ona görə önəmlidir ki, daha iki qonşumuz da bu məsələyə çox aktiv cəlb olunublar. Bunlardan biri şimal qonşumuz Rusiyadır ki, onun rolu haqqında artıq kifayət qədər danışmışıq. Digər qonşumuz həm də qardaş dövlət olan Türkiyədir. Türkiyənin bu məsələdə mövqeyi kifayət qədər mürəkkəbdir. Ata biləcəyi addımlar da, hərəkət arealı da çox qəlizdir.
Vüqar müəllim, nədir Türkiyəni belə mürəkkəb vəziyyətdə qoyan İran məsələsində? İlk növbədə Suriya və İraqla bağlı mövqe, yəni buna birinci elə bu cavabı vermək lazımdır. Çünki Suriya məsələsi ilə bağlı formalaşmış Moskva, Tehran, Ankara üçbucağı əslində xarici şərtlərin diktəsi ilə formalaşmış bir ittifaqdır. Yəni demək olmaz ki, bu ittifaq tam səmimi münasibətlər üzərində qurulan və bütün hədəfləri, məsələn İran və Rusiyada olduğu kimi, bütün hədəfləri üst-üstə düşən bir ittifaq kimi bunu qiymətləndirmək çətindir. Bayaq, məsələn, Rusiya məsələsi barədə danışıldı. Rusiya İranı niyə tam dəstəkləyir? Rusiya ona görə İranı tam dəstəkləyir ki, təqribən 13-14 əsas vacib nöqtələr var ki, yaxın şərq siyasətində İran və Rusiya bunu tam şəkildə uzlaşdıra bilib. Amma Türkiyə ilə bu məsələ yoxdur təəssüf. Yəni, İran buna görə nə qədər cəhd göstərsə də, Ankara ilə bu yaxınlığı tam əldə edə bilmirlər. Ən azı elə Əsədə münasibətdən tutmuş, İraqın gələcəyi ilə bağlı müəyyən kriteriyalara, məqamlara qədər, Ərəb ölkələrinə münasibətə qədər, müxtəlif hətta yaxın şərqdə son dərəcə ciddi önəm daşıyan təşkilatlara münasibətlərə qədər İranla Türkiyəni bir-birindən ayıran kifayət qədər prinsipial məsələlər var. Amma Türkiyə yenə də istər-istəməz İranın yanında yer almağa məcburdur. Çünki Amerika faktoru var, çünki Qərb faktoru var. Bugün Türkiyə dışlanır Amerika tərəfindən, deməli Avropa tərəfindən və istər-istəməz yaxın şərq siyasətində Türkiyə müəyyən mənada bəzi nöqtələrdə öz siyasətini uzlaşdırır. Həm Tehranla, həm də Moskva ilə uzlaşdırır. Amma Türkiyə həm də NATO-nun üzvüdür. Türkiyə NATO-nun üzvüdür, Qərb ailəsinin üzvüdür, bəli. Amma bu Türkiyənin yaxın şərq siyasətində həm də elan etdiyi prioritetlər var. Misal ki, milli məsələsini mən xatırlatmaq istəyirəm. Həmin o deməli prioritetlər Türkiyənin də milli maraqlarına təhdidlərin zamanında aşkarlanaraq aradan qaldırılmasını ön plana çəkir. Və əgər burada bir milli təhlükəsizliyə təhdid varsa, o zaman Ankara şübhəsiz ki, öz müttəfiqlərini seçməkdə azad olur və qarşıya əsas gətirilən də ən vacib arqument elə budur. Bir, deməli, radikal İslami qruplaşmaların mövcudluğu və Türkiyəyə təhdid olması. İki, deməli, etnik ayrı seçkilik salan qruplaşmaların mövcud olması və Türkiyənin milli maraqlarına təhdid olmaları və bütün bunlardan irəli gələrək Türkiyə artıq müəyyən mənada öz maraqlarını uzlaşdırmağa başlayır. Amma mən burada bir kiçik bir məsələni qeyd etmək istəyərdim. Türkiyə ilə İran və Amerika münasibətlərində siz haqlı olaraq qeyd edirsiniz ki, Türkiyə NATO-nun üzvüdür. Bəli və bilirsiniz, bu son zamanlar Amerika ilə Türkiyə münasibətlərində bir mənalı qiymətləndirilə bilməz. Bu enişli, yoxuşlu bir istiqamətdə cərəyan edən çox mürəkkəb bir münasibətlərdir. Amma bu da maraqlı məqam budur ki, nə Türkiyə Amerikadan, nə də Amerika Türkiyədən heç vaxt imtina eləməyəcək. Çünki Amerikanın yaxın şərq siyasətində Türkiyə son dərəcə önəmli bir faktordur. Və Türkiyədən imtina etmək əslində Amerikanın yaxın şərqdə bəlkə də daha ciddi alternativlər və özü də olmayan bir alternativlər axtarmaq məcburiyyətində qoya bilər ki, bu onun həm Suriya, həm İraq və hətta İranın münasibətdə kifayət qədər geriləmələrinə səbəb ola bilər. Ona görə də Türkiyə çox vacib məsələdir. Türkiyə də eyni zamanda Amerikadan imtina etməyəcək, çünki bayaq özünüz gözəl vurğuladınız bir NATO ölkəsi, ümumiyyətlə Qərb ailəsinin bir üzvüdür. Yəni nə qədər müsəlman olsa da, nə qədər yaxın şərq ölkəsi olsa da, Türkiyə Qərb ailəsinin bir üzvüdür və bu həqiqəti heç dəyişdirə bilməz. Vəziyyət gərginləşsə, yəni o bıçaq sümüyə girərsə, mən onu demək istəyirəm ki, bax belə bir məqam çıxır ortaya. Bayaq elə birinci sual ondan başlamışdı. ABŞ İranla müharibə edəcəkmi? Xeyr, Amerika Birləşmiş Ştatları İranla birbaşa müharibə etməyəcək. Mən bunu bir mənalı şəkildə vurğulayıram. Çünki bayaq Çingiz mənim də qeyd elədi, Zavur mənim də qeyd elədi. Ümumiyyətlə əmkanlarımız çox haqlı olaraq qeyd elədi ki, İran kifayət qədər ciddi, mürəkkəb siyasi sistemə malik bir ölkədir və ənənəsi olan bir ölkədir. Hal-hazırda Amerika 4 istiqamətdə İranı çökdürmək üçün hərəkətə keçib. Bunlardan biri birincisi iqtisadi sanksiyalardır, ikincisi siyasi təcrid məsələsidir ki, Ərəb ölkələrindən istifadə edir. Üçüncü, dini məsəbsəl və etnik azlıq kartlarından istifadə etmək ki, biz bunu Sistan, Bəlucistan, Əhvaz vilayətlərində olan proseslərdən görürük və dördüncü də yaxın şərqdəki nöqtələrinin vurulmasıdır ki, biz bunu artıq Yəməndə, Bəhreyndə və İraqda, Suriyada artıq açıq şəkildə görürük. Yəni Amerika İranı bu 4 istiqamətdə hədəf həmləyərək çökdürməyə çalışır. Bu birbaşa müharibə deyil. Bu artıq dolayısıdır. Və burada Türkiyə nə üçün lazımdır? Mən onu da qısa bir şey eləyim. Türkiyə ən pis variantda İranla Amerika arasında bir körpü funksiyasını icra edəcək bəlkə də yeganə ölkədir. Çünki NATO-nun üzvüdür və eyni zamanda Tehranla da yaxın şərqdə bir müttəfiqdir. Bu funksiyanı başqa heç bir ölkənin mövcud şərtlərdə heç bir ölkənin icra edəcəyini söyləmək mümkün deyil. Və bəli, bu halda doğrudan da ağla başqa bir maraqlı sual gəlir. Mən də razıyam ki, Amerikanın İranla birbaşa müharibəyə girməsi həddindən artıq dəhşətli olardı və yəqin ki, bunu etməyəcək qədər sağlam düşüncəni yəni, bu bölgədə çox ciddi kataklizmlər gəlir. Bəli, razıyam mən buna. Amma ola bilərmi ki, Şiə İranla
belə deyək, didişməyə onsuz da həmişə hazır olan və Amerikanın satelliti mövqeyində yer alan ərəb dövlətlərinin İranla bir lokal müharibəsi təşkil edilsin. Cavid müəllim, bu ehtimalı necə qiymətləndirirsiniz? Bu təcrübə 80-ci illərdə İraqla İran arasında yaşanan müharibədən göründü. Amma orada belə bir məsələ var. Birinci olaraq bunu qeyd eləmək istəyirəm ki, İrana qarşı sanksiyalar, İrana qarşı müharibə Amerikanın düşündüyü kimi nəticələr vermir. Əlbəttə, iqtisadi olaraq zəiflətdi. İran rejimini, İran hakimiyyətini iqtisadi olaraq çətin vəziyyətdə gördü. Amma İran neçə illərdir, yəni 1979-cu ildən sonra demək olar ki, 30 ildir sanksiyalara məruz qalır, İraqla müharibəyə girdi. Müharibəyə girdiyi zaman belə daxildəki xalq hakimiyyətinin ətrafında birləşir. Amerikanın istədiyi bu deyil. Ona görə də orada ortaya çıxa biləcək bir müharibə birinci olaraq İran daxilindəki xalqın hakimiyyət ətrafında birləşməsinə yol açacaqdır. İkinci olaraq, Rusiya son dövrlərdə bu məsələdə çox ciddi, Rusiya və Çin çox ciddi diplomatik girişimlər, diplomatik addımlar atır ki, belə bir, siz dediyiniz kimi, yəni, Səudi Ərəbistanda birləşmiş ərəb, Bəsrə körfəzi, Fars körfəzi ölkələr arasında formalaşan o ittifaqın İrana qarşı hər hansı bir müharibə, İran arasında hər hansı bir müharibənin qarşısı alınsın. Çünki İran bugün tək qütüblü dünya sisteminə, çox qütüblü dünya sisteminə keçiddə Rusiya, Çinlə bir yerdə böyük, hətta Türkiyə ilə birlikdə böyük bir, bu ittifaqın bir parçasıdır. Yəni, bu Rusiyada, Çində, Türkiyədə bilir ki, hədəf İrandan sonra bunlardan biridir. Ona görə belə bir müharibənin regionda baş verməsinə razılıq verməyəcəklər. Yəni, bu Amerikanın tək başına gedə biləcəyi bir proses deyildi. Əgər bunu eləyə bilmiş olsaydı, çox daha əvvəlcədən bunu eləyə bilərdi. İkinci bir tərəfdən, mən bunu düşünmürəm. Çünki regionda kifayət qədər Yəməndə olsun, Libiyada olsun, Misirdə olsun, başqa-başqa problemlər var. Yəni, bu region dövlətlərinin özləri də bu məsələ, özlərinin belə regionda problemləri var. Məsələn, öz başları ona qarışıbdır. Məsələn, Yəməndə, birinci Yəmən problemini həll eləmək məcburiyyətindədirlər. Səudi Ərəbistan olsun, Amerika olsun, bunu həll eləmək məcburiyyətindədir, eləyə bilmirlər. Ona görə də regionda kifayət... Yəməndəki zaten problemin elə kökündə İran durur. Bəli, yəni orada kifayət qədər problem var və bu problemi həll eləmədən buna keçəməz. Və üçüncü, məsələn, Səudi Ərəbistanda şiə faktoru, Birləşmiş Ərəb Əmirliyində şiə faktoru. Yəni, burada da şiə azlıq xalqlar yaşayır və bu İran tərəfindən dəstəklənən xalqlardır və İranla çox yaxın münasibətləri var. Bunlar bundan qorxurlar. Əgər İrana qarşı bir müharibə ortaya çıxarsa, bu tərəfdən, daxildən onu ayaqlandıra biləcək. Və o biri tərəfdən İranın regionda Hizbullahla münasibətlər var, Hamasla münasibətlər var, Suriyada bildiyimiz və ya bilmədiyimiz başqa regional təşkilatlarla münasibətləri var. İran, İraq deyil. Yəni, İranla müharibə eləmək elə də asan məsələ olmayacaqdır. İndiki İran 79-80-ci ildəki İran deyil. Yəni, buna çox ciddi fikir vermək lazımdır. Birincisi, xalq artıq o İslam inqilabının eyforiyasından ayrılıb. Yəni, qayıdıb demək ki, İranın daxilində hər hansı bir proseslər geçsə, İran xalqı, İran iqtidarının ətrafında sıx olaraq birləşəcək, bu belə bir şey yoxdur. İkincisi, İranda kifayət qədər ciddi etnik ayrı seçkilik problemləri var. Və söhbət etsə, heç də mən, məsələn, tutaq ki, Güney Azərbaycan faktorunu istəmirəm. Söhbət burada gedir Sistan, Bəlucistanda, Əhvazda. Bir fikir verin, deməli, hər gün demək olar ki, o bölgələrdə toqquşmalar baş verir, hansısa, deməli, İranın təhlükəsizlik qüvvələrinin əməkdaşları öldürülür, qətlə yetirilir, terror hadisələri baş verir. Bu, hər gün demək olar ki, belə bir proseslər gedir. Və üçüncü məsələ, deməli, ilk növbədə iqtidarın, İran iqtidarının öz içində müəyyən qarşı durmalar yaşanmaqdadır. Zərfin yadınıza gəlir, deməli, çağırılmaması, Əsədin dəvət edilməsi zaman, yəni kifayət qədər, hətta güc strukturların arasında kifayət qədər fikir ayrılıqları mövcuddur. Yəni, indiki İran 79-80-ci ildəki İran deyil. Amma mən bir məqamdan tamamilə razılaşıram ki, əgər Amerika Birləşmiş Ştatları İraqa birbaşa müharibə elan etsə, bu bir mənalıdır ki, regionda olan bütün şiə qüvvələri İran ətrafında sıx birləşəcək. Və məhz ona görə Amerika birbaşa İrana müdaxilə etməyəcək, o daxildən başlayacaq İranı qaşımağa və oradan hansısa bir problemlər çıxartmağa. Belə olan
olan halda, hə, artıq kənardakılar sadəcə İranın daxilindəki bir qarşıdurmanın prosesi izləyirmiş kimi bir reaksiya verə bilərlər. Bəli, və bura qədər deyilənlərdən çox maraqlı bir nəticə alınır. Yəqin siz də artıq diqqətlə qulaq asırdınız, o nəticəyə gəldiniz. İran heç də, obrazlı desək, asanlıqla sındırıla biləcək bir qoz deyil. Yəni, ola bilər ki, onu vuran çəkic özü sınsın, bu dərəcədə möhkəmdir. Və bu halda istər-istəməz növbəti sual ortaya çıxır. Bəs bu gərginlik hara gəlib, hara qədər gəlib çıxa bilər? Doğrudanmı İran dediyi kimi uranın saflaşdırılmasını bərpa edə, hətta bunu gətirib yeni özünün atom bombasının hazırlanmasına qədər çıxarda bilərmi? Belə olsa onda nə olacaq? Çingiz müəllim, sizin fikriniz maraqlıdır. Siz bilirsiniz ki, bugünlərdə Trump öz bəyanatında dedi ki, biz hazırıq İran rəhbəri ilə danışıqlara. Deməli, Trump özü anlayır ki, bu qarşı durma tüpikə gedən bir yoldur və onun üçün İran rəhbəri ilə hansı bir danışıqlar aparmaq istəyirlər. Düşünürəm, bu danışıqların əsas məqsədi o regionda İranın fəaliyyətinin ayrı-ayrı nöqtələr üzrə məhdudlaşdırmasıdır. Yəni, bu nüvə proqramı deyil. Özü də bilirsiniz ki, İran tərəfi demədir ki, biz proqramdan çıxırıq. Proqramın bəzi bəndlərini yerinə yetirməyəcək. Açıq dedilər ki, 60 gün vaxt verir, sonra buranın saxlaşdırılmasını davam edəcək. Yəni, tam çıxmırlar, bəzi bəndləri. Ancaq burada bir məsələni yaddan çıxarmaq lazım deyil ki, Rusiya burada nə rol oynayır? Rusiya, bilirsiniz ki, Zəriflə görüş zamanı bir məqamı qeyd etdi Lavrov öz çıxışında ki, biz artıq sadələşdirilmiş viza rejiminə bəzi qruplar üzrə keçirik. Bu nə deməkdir? Bu o deməkdir ki, İranın iş adamları, sahibkarları və maliyyə resursuna malik olan bir qrupu, inanıram ki, bu sanksiyadan qaçmaq üçün Rusiyanın hər hansı bir şirkətlərin filialları kimi qoşula bilərlər. Yəni, bu sanksiyadan qaçmaq üçün. Çünki bilirsiniz ki, birinci sanksiyalar neft və bank sektoruna aid idi, indi artıq ağır sənaye sektoruna aiddir. Və onun üçün burada Rusiyanın rolunu nəzərdən qaçırmaq lazım deyil. Və İranın müxtəlif yolları vardır ki, bu vəziyyətdən dolayı da olsa çıxmaq cəhdlərini edəcək, təbii ki. Ancaq İran özü də anlayır ki, qarşı durmada heç kim udmayacaqdır və o da maraqlıdır. Mən inanıram ki, Trumpın bu bəyanatına ki, biz görüşlərə hazırıq, İran tərəfi cavab verəcəkdir. Və o danışıqlar zamanı konkretləşdirəcək bu nüvə proqramı adı altında nə məqsədlər vardır, nələri istəyir ABŞ öz siyasətində burada yer etsin və təbii ki, o sanki yol xəritəsi o hərbi zonalarda müəyyən edəcək. Mən belə düşünürəm. Çünki bu İranın fəaliyyəti çox böyük sahələri əhatə edir. Bu həm Rusiya ilə, həm Çin ilə, həm Türkiyə ilə əməkdaşlıq etməsi bu ABŞ-ı narahatlıq doğurur və Ərəb ölkələrində siyasəti burada bir mənalı deyil. Bir-birinə ziddiyyətli deyil, Ərəb ölkələri arasında ziddiyyət. Bəli. İran da, Türkiyə də bundan tam istifadə edir. Təbii ki, öz maraqlarına uyğun olar. Qətər krizi sözlə bunu söhbət edir. Əlbət ki, bu da krizi yaradır. Mən Tavrazəm Vüqar müəllimə öncə dedi ki, Türkiyə ilə İranın da münasibəti çox mürəkkəbdir. Onun da tarixi kökləri vardır. İndi bu İran Kürdistanı, Türkiyə Kürdistanı yaratmaq iddiaları ilə bağlı təbii ki, bunların maraqları üst-üstə düşür. Və onun üçün burada hər bir dövlət çalışır ümumi təhlükəsizlik adı altında öz milli maraqlarını təmin etsin. ABŞ da baxmayaraq ki, müttəfiqləri var, ancaq müttəfiqlər ikincidir, birinci öz maraqlarıdır. Yəni, bunu nəzərdən qaçmaq lazım deyil və təbii ki, ABŞ Türkiyənə əməkdaşlıq edir, öz maraqlarına uyğun. Təbii ki, Türkiyə də onu da eyni dərəcədə cavab verir. Öz milli maraqlarına uyğun olaraq ABŞ-la münasibətlər qurur. Cavid müəllim, siz necə fikirləşirsiniz? İran özünün atom bombasını yaradacaq mı? bu əslində beynəlxalq aləmi ən çox maraqlandıran sualdır. Hələ cavabı da verilməyib. Amma bəzi şərhlər var. Şərhlərin birincisi budur ki, əgər regionda İsrailin atom bombası, nüvə silahı varsa, İran tərəfi də nüvə silahı əldə etməyə çalışacaqdır. Çünki nüvə silahını yalnız nüvə silahını ilə balanslaşdırmaq mümkündür və
iki belə deyək də bir-birlərini düşmən olaraq tanıdan dövlət arasında bunu eləmək yalnız nüvə, yəni o balansı qorumaq yalnız nüvə silahı ilə mümkün ola biləcək məsələdir. Amma İran əlbəttə bunu qəbul eləmir və deyir ki, mənim nüvə çalışmalarım yalnız və yalnız dinc məqsəd. Dinc məqsəd deyəndə, yəni sənayenin inkişaf etdirilməsi üçün, tibbin inkişaf etdirilməsi üçün, elmin inkişaf etdirilməsi üçün, İranın inkişaf etdirilməsi üçün və ona məhdudiyyət qoyulduğu zaman bunu deyir. İranın inkişafının qarşısını almaq üçün bunu qoyurlar. Amma burada başqa bir məsələ var. İndi İran, bəli, İran nüvə silah əldə edərsə, bunun nəticəsi nə olacaq? O tərəfdən Səudiyyə Ərəbistanı da istəyəcəkdir. O tərəfdən Türkiyə də istəyəcəkdir. Bu səbəbdən bunun çox belə o belə bir ifadə var, domino təsiri var və domino təsiri olacaqdır. Çox təşəkkür edirəm hörmətli qonaqlarımıza. Təəssüf ki, verilişimizin vaxtı artıq başa çatmaq üzrədir və mən ənənəmizə sadiq qalaraq indi dəyərli ekspertlərimizdən xahiş edəcəm ki, apardığımız müzakirələri qısaca bir neçə cümlə ilə vaxtımız xüsusilə alap az qaldığı üçün çox qısa yuvarlaqlaşdırıb bizə nəticəni çatdırsınlar. Amma Azərbaycanın da bu məsələdəki mövqeyinə toxunmaq şərti ilə. Buyurun, Zahid müəllim. İran məsələsi əvvəla qeyd edim ki, bir mənalı deyil və ziddiyyətli məsələdir. Biz bir mənalı olaraq deyə bilmərik ki, İranın məsələn zəiflədilməsi, daha da çökdürülməsi, əgər biz deyə bilərik ki, bəli, Türkiyə və İranın maraqlarına uyğun deyil, Türkiyə və Rusiyanın maraqlarına uyğun deyil, amma İranın Amerika ilə vəziyyətin yaxşılaşdırılması Türkiyə ilə Rusiyanın maraqlarına uyğundurmu? Maraqlarına uyğun deyil təbii ki. Ona görə də məsələ çox ziddiyyətlidir. Bilirsiniz ki, bugünkü hadisələrdə təkcə iki ölkə arasında olan münasibətlər yox, müttəfiq ölkələrin də bu münasibətləri olan bir yanaşması da çox vacib olan nüanslardan biridir. Təbii ki, İranda bugün rejimin dəyişməsi ABŞ-ın əsas məqsədidir, lakin Türkiyə və Rusiya üçün, eləcə də Çin üçün İrandakı rejimin dəyişməsi demək prioritet deyil və onlar nəyin bahasına olursa olsun, başda Moskva olmalı təbii ki, İranda rejimin saxlanılmasında bütün demək vəzifələrini yerinə yetirəcəklər. O ki, qaldı Azərbaycana, Azərbaycan da təbii ki, münaqişə başlamamışdan əvvəl hələ bildirmişdi ki, Azərbaycan qərb ölkələri üçün plazdarm olmayacaq İrana qarşı və ümumiyyətlə biz mehriban qonşuluq və sülh şəraitində regionda davam edən bir proseslərin şahidi olmaq istəyirik. Vüqar müəllim. Bizim milli maraqlarımızdan irəli gələn bir xarici siyasət kursumuz var və o xarici siyasət kursunda İran kifayət qədər ciddi və önəmli bir faktordur. Ən azı orada bizim çox milyonlu soydaşlarımızın yaşaması səbəbi ilə və İranla olan o tarixi bağlar deməli məsələsi ilə. Və təbii ki, arzu olunan bir hal olmaz ki, deməli İrana hər hansı bir birbaşa hərbi müdaxilə olsun. Çünki İran bir daha, bəli, siz də qeyd etdiniz, İran İraq deyil, İran Suriya deyil. Kifayət qədər ciddi, mürəkkəb bir sistemə malik bir ölkədir. Və bu mənada o, mənə elə gəlir ki, regionda əgər belə bir şey baş verərsə, bu regionda olan istənilən ölkə öz mənfi təsirini göstərəcək. Cavid müəllim. Beynəlxalq münasibətləri, coğrafiya elmini analiz edənlərin belə bir tərifi var. Deyir ki, dövlətlərin coğrafi mövqeyi onların taleyidir. Təəssüflər olsun ki, bugün bir çox dövlət bunu müsbət və ya mənfi mənada yaşayır. Azərbaycan üçün də coğrafi mövqeyimiz müsbət olduqca böyük müsbət tərəfləri var. Amma bəzən regionda yaşanan bu qarşı durmalar Azərbaycan üstündə çox böyük mənfi nəticələri olur. Biz qətiyyətlə, Azərbaycan qətiyyətlə cənab prezident də qeyd edib ki, biz burada dövlətlərin toqquşma mərkəzi yox, barışma mərkəzi olur. Biz burada barışdırıcı mövqeyi tutacaq. Azərbaycan üçün vacib olan İranla çox iqtisadi, nəqliyyat, enerji sahəsində bəzi layihələrimiz var. Bu, hər iki dövlətin qarşılıqlı maraqları çərçivəsindədir. Və bu səbəbdən Azərbaycan xarici siyasəti əsas istiqaməti bu məsələdə. Bu məsələdə bir an öncə diplomatik yolla həll olunsun, ticarət eləyək, regiona sülh gəlsin, qarşılıqlı əlaqələr genişləndirilsin. Çingiz müəllim, buyurun. Təbii ki, Azərbaycan sülh siyasəti yeridir. İşğalçı Ermənistan istisna olmaqla Azərbaycan maraqlıdır. Bütün qonşu ölkələrdə iqtisadi inkişaf olsun, təbii ki, şərait cəmiyyətdə normal olsun, siyasi stabillik olsun. Bu, Azərbaycan üçün də faydalıdır. Həmən ölkələrdə də stabillik, iqtisadi inkişaf Azərbaycanla iqtisadi əlaqələrin yüksəlməsinə səbəb olacaqdır. İran isə xüsusən, çünki bizim tarixi köklərimiz var, münasibətlərimiz var. Həmkarım qeyd etdiyi kimi müxtəlif layihələr var. İndi yeni dəmir yolu xəttin istifadəyə verilməsi, iqtisadi durumun orada yaxşılaşması təbii ki, Azərbaycana da öz müsbət təsirini göstərəcək. Ümumilikdə mən demək istərdim, biz maraqlıyıq ki,
İranda sabitlik olsun və iqtisadi inkişaf olsun. Bundan Azərbaycan da, İran da və bütün digər qonşu ölkələrdə yalnız uğur qazanacaqdır bundan. Çox təşəkkür edirəm hörmətli ekspertlərimizin. Onlar doğrudan da maraqlı fikirlər açıqladılar və bu fikirlər bir də onu göstərdi ki, Azərbaycanın yerləşdiyi bölgə doğrudan da nə qədər qəlizdir, nə qədər mürəkkəbdir və burada nə qədər potensial təhlükələr var. Azərbaycan isə bölgədə ancaq sülhün, əməkdaşlığın, rifahın olmağını istəyir. Bunun üçün çalışır. Olacaqmı? Çünki əksini istəyən qüvvələr də var, amma əlbəttə ki, biz həmişə xeyrin tərəfində olmalıyıq. Gecəniz xeyrə qalsın.